da heç nə biz baxırıq. İndiki vaxtda da çətindir. Biz özümüz özümüzü zorla saxlayırıq. Aha. Bir də xəstə balası var. 4 aydır, 5 aydır ki, artıq pensiyada gəlmir. Çətindir. Kanalımıza müraciət edən Təranə Rüstəmova bildirir ki, onun övladı Yaşar Əliyev hərbi əlildir. Öncələr aylıq müavinət alsa da, daha sonra müavinətin verilməsi dayandırılıb, ötən ilin dekabr ayında bununla bağlı etdikləri müraciət isə hələ də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Günləri biz Bərdə rayonu Mustafa Ağalı kəndində Təranə xanım Rüstəmovanın ananın səsi ilə əlaqədə gəlmişə çəkilişə. Xatırladım ki, ananın övladı hərbi əlildir və uzun illərdir ki, pensiya almağına baxmayaraq növbət dəfə Bakı şəhərində, İrək xəstəxanalarda yatıb, sənədləri göndərilsə də dekabr ayından bu günə qədər, elədim ana, bəli, göndərilsə də, amma təəssüf olsun ki, hələ də heç bir cavab verilməyibdir. Övladınız ailəlidir, eləmi ana? Bəli, ailəlidir. Ad familiyanızı deyin zəhmət olmasa. Siz? Rüstəmova Təranə. Aha, kim qızı? Şəmsəddin qızı. Hansı rayonlandı? Bərdə rayonu Mustafa Qalı. Telefon nömrəniz neçədir sizin? 050-879-04-27. Aha, bir də 511-32 511-32-27. Aha. Anam, nədir problem? Problem mənim oğlumun pensiyasını kəsdilər. Özü də bu vəziyyətdədir. Bu hərbidə işləyəndə başdan da beyin daxili travma alıb. Qəza olubdur. Qəza nəticəsində hə. Qəzaya düşüb. Kəllə beyin travması alıb. Beyin travması alıbdır. İndi bunun pensiyasını kəsiblər. Evdə də bunun 7 yaşında yerməyən, oturmayan balası da var. Aha, yəni bir xəstə övladı da var. Bir xəstədə övladı var. 3 övladı var, eləmi ana? 3 övladı var. Aha, dekabr ayından sənədlərini göndərib Bakıya. Göndərmişik. 4 aydır nə hə gəlir, nə yox gəlir. Aha, oğlunuzun ad familiyası nədir? Mən Əliyev Yaşar İsmail oğlu. Aha, aydındır. Anam, siz dekabrdan bəri hələ heç bir cavab gəlmir pensiyanıza. Yox, heç bir cavab almamışıq. Aha, bəs bir maraqlanıb eləmişsiniz heç? Vallah maraqlanmışıq, heç bir şey demir. Aha, deyəsən Bərdədən maraqlandınız, dedilər bizlik deyil də, hərbi əlildir, eləmi? Bəli, bəli. Aha, bəs necə dolanırlar, necə yaşayırlar? Vallah heç nəli biz baxırıq, indiki vaxtda da çətindir ki, biz özümüz özümüzü zorla saxlayırıq. Aha. Burada xəstə balası var. 4 aydır, 5 aydır ki, artıq pensiyada gəlmir. Çətindir. Aha. Bizim üçün çox çətindir. İndi artıq dərəcədə xahiş edirəm elə bunun xəstə balasını. Özü də xəstədir. Allah hamd olsun müalicəsi gedib bu saat. Aha. Hə. Özü də uzağa çıxa bilmir. Aha. Maşına uzaq maşınla çıxa bilmir. Bir qapıya çıxır, ikinci dəfə qayıdır. Yaddaşsızlıq dəndir. Yaddaşlıq da tamam aha gedib. Aha. Aydındır, aydındır. İndi artıq dərəcədə xahiş edirəm. Aha. Bizim mənim bu müraciətim indi Cənab Sahil Babayevə. Sahil Babayevə. Aha. Onun pensiyasını nə belə bir yoluna qoysunlar, pensiyasını alsın. Yəni siz sistemə dekabr ayından vurmuşsunuz, hələ bu günə qədər heç bir cavab gəlmir. Nə imtina gəlir, nə bir şey gəlmir. Heç bir şey gəlmir. Aha. Və təbii ki, deyirsiniz ki, 4-5 aydır ailəyə mən baxıram. Əvvəl elə bir pensiyasını özü dolanırdı, indi siz baxırsınız. Özü dolanırdı yenə, bir yenə dəl atırdıq. İntihası da indi valla yalan deyənmərəm, baxa bilmirəm. Dava dərmanı bir aləm pul tutur, uşağınınki bir aləm tutur. Çətin vəziyyətdir. Aha. Siz Bərdə rayonu Mustafa Ağalı kəndində Rüstəmova Təranə, sizin övladınız Əliyev Yaşar İsmailoğlu. İsmailoğlu. Aydındır və telefon nömrəniz bir daha deyin zəhmət olmasa. 050-879-04-27. Aha. Yenə 050-511-32-27. Aha. Siz bir daha cənab Sahil Babayevə müraciət edin. Müraciət edirəm də Sahil Babayevə ki, xahiş edirəm mənim övladımın pensiyasını düzəlsin, uşağını saxlasın da, elə uşaq özü də uşaqdır da, onu da biz saxlayırıq, özü də xəstədir. Valla, nə bilim, bax, belə də xahiş edirəm, bunun pensiyasına baxılsın, tezliklə bizə cavab gəlsin, qoy bu da xəstə balamızı istəyir, olmasa xəstə balasına baxa bilsin. Doğrudan da çətindir də, yəni insan işləməyəndə və bir pensiyayla dolanda və o pensiyada 5 aydır gəlməyəndə təbii ki, çox ağır olur. Əziz və dəyərli dostlar, sizlərdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Məsələ ilə bağlı Dövlət Tibbi Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat katibi Tural Qurbanov tərəfindən bildirilib. Stat, Bərdə rayon sakini Əliyev Yaşar İsmail oğlunun əlilliyi 2016-cı ildə elektron sistem tərəfindən avtomatik olaraq 5 il müddətinə uzadılıb və 3 dekabr 2021-ci ildə qanunvericiliyə uyğun olaraq şəxsin əlillik müddəti başa çatıb. Yaşar Əliyevə dair qeydiyyatda olduğu səhiyyə müəssisəsi tərəfindən əlillik alt sisteminə göndəriş daxil edilib. Şəxsin əlillik səbəbi hərbi xidmət dövrü ilə əlaqədar olduğu üçün o Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə ediləcək. Əyani müayinənin nəticəsinə əsasən Yaşar Əliyevin əlilliyi ilə bağlı müvafiq
müvafiq qərar veriləcək. Statın sonu.